baş transplantasiyaları robotlar tərəfindən həyata keçiriləcək. BrainBridge startapı transplantasiya sahəsi üçün inqilabi addım atıb. Yeni layihənin məqsədi ölümcül və neurodegenerativ xəstəliklərdən əziyyət çəkən xəstələrin başlarını sağlam donor bədənlərinə köçürməklə yeni həyat verməkdir. Şirkət üz transplantasiyası əməliyyatını da həyata keçirəcəyi barədə məlumat verib. Prosedura, qabaqcıl robototexnika, süni intellekt və real vaxt əsasında molekulyar səviyyəli görüntüləmə daxildir. Hələ konseptual mərhələdə olan layihə onurğa beyninin təmiri kimi cari problemləri həll etmək və tibb biliminin sərhədlərini aşmaq üçün bu sahədəki peşəkarları axtarır. Bundan başqa şirkət 10 il ərzində bu mürəkkəb proseduru yerinə yetirə biləcək tam avtomatlaşdırılmış və robotlaşdırılmış sistem hazırlamağı hədəfləyir. BrainBridge tibb biliminde yeni sərhədləri araşdırmaq və əvvəllər ağla sığmaz hesab edilən sahələrdə inqilab etməyi hədəfləyir. Lakin baş transplantasiyası əməliyyatı mürəkkəb etik suallar və narahatlıqlar doğurur. BrainBridge onların yanaşmasının ciddi elmi araşdırmalara əsaslandığını və ən yüksək etik standartlara riayət etdiyini vurğuluyor. Şirkət bu mühüm məsələlərin həlli üçün elmi şura, siyasətçilər və ictimaiyyətlə açıq dialoqa girməkdə olduqca qərarlıdır. Baş transplantasiyası konsepsiyası aşağı büdcəli elmi fantastika kimi görünsə də, bu nevrologiya sahəsində irəliyə doğru atılmış mühüm bir addımdır. Bu konsepsiyanın potensial faydaları həyati təhlükəsi olan vəziyyətlərlə üzləşən fərdlər üçün danılmazdır.